çox dərdə düşəm. Qıncə vəxti saralar, keşinə boğazlı biçilər. Zəhrili üç bər oxi, qiyməti can aldım o gün. Əli üstündə Hüseynin əvəl yox saldım o gün. Ay balam, ay balam. Uzanilən Hüseyn. Özün o balacıya deyir, ha. Ay, balaca bala. Dedim, mən əsgərəm, masinliyilə çox dərdə düşəm. Qönçə bəxti saralan teşnə boğazı biçilər. Zəhrini üçbər oxu, qiyməti canı aldım o gün. Əli üstündə Hüseynin ələ yaxçı aldım o gün. Mən babamın əlinin üstündə məni oxladılar. Mən buyam. Sən kimsən? Sən niyə gəldin bura? Qanımı əldə babam. Pəhnəyi afaqə atıq, dedi yat rütbən olur, hər şimu əllayə çatıq. Babam mənə bunu dedi, yat gözün, qoy deyim Allah balamı asudə yatıq. Dedi əsgər bu sözü yoldaşına söz arasın. Dedi əsgər bu sözü yoldaşına söz arası. Baxır o balaca balıya hacı. İstir o balaca balanı qanışdıracaq kimdir. Görürəm sahirimi xırdada bir ay parası. Vardı cismində mənim tək elə bil ox yarası. Ox yarası, ox yarası, ox yarası. Dedi balaca balıya, zahirindən görürəm xırdada bir ay parası. Vardı cismində mənim tək elə bil ox yarası. Sənə də olmaya yetmiş sitəmi əhrimənin. Xırda vəxtində niyə qanə batıldır bədənim. Gördü Allah o balaca körpənimdə bədənim qana batıb. Gözlərin bizlərə oxşir mənə faş elə özür. Gördü Allah balaca balanın gözlərindən elə bil oxşadı özlərinə. Babamın gözlərinə bənziyir vallahi gözün. Gözlərindən bizə oxşayacaq, babamın gözlərinə oxşayıb vallahi gözün. Nə tab eləyə biləcəksin? Dedi mən möhsünəm. Dedi mən möhsünəm. Aləmdə adı az deyilən. Gözlərim sizlərə oxşar, nəsəbim var siz ilə. Qardaşım ağlısan, ay keşlə boğazı biçilər. Ayaman, ayaman, ayaman. Qardaşım ağlısan, ay keşlə boğazı biçilər. Ana bəxtinində olan Munisim Beytol Həzənəm. O Hüseyni ki dedi, xırdaca qardaşı mənəm, mənəm, mənəm. Səslər Hüseyn, hayəman, hayəman, hayəman. Burada bir dənə yeri var. Vallahi bu şiiri buna görə okudum. İstirəm o balaca böksünün sözünü deyim sənə. Qardaşım ağlısan, ay seçlə bu qazı biçilən. Dedi, ay Əli Əzgər, ana bətnində olan Munisi Beytol Həzənəm. O Hüseyni ki dedi, xırdaca qardaşı. Dalına bax, dalına bax. Dudimani Ələvidə şühədanın başıyam. Dudimani Ələvidə
şühedanın başıyam. Beytül Ehsan'da anam Fatime'nin yoldaşıyam. İmuna bak, imuna bak, babuna geri okumuşam ha. Dediyen yasgar, Şerbelade, yuhudan oh seni fidar iledi. Dedi haberim var, bilirəm geziyor bir kardeşimin elleri üstünde sana okumurdular bilirəm. Şerbelade, yuhudan oh seni fidar iledi. Beni de ayır nenemden itmiş var iledi. İçimi sunar ilerdi. Dedi dedi birden dedi el yer. Düzde seni de şehit edeyimler beni de. Düzde, düzde sen de mersunsan ben de. Ama benim bir tane düşkünüm senden artık. Güresen verdiğin içkin. Dedi Ali Ezgar, benim bir tane içkinim var, o senden artık. Dedi Emmecan nedir, Emican nedir? Dedi sen hoş ol halime. Babam sana beşi yazdı, beşi yazdı. Ama nenemin arzusu var idi bana beşi yala. Beşi yala, beşi yala. Uzadın el Hüseyin. Ayaman, ayaman, ayaman. Ayaman. Ben prozeni Kur'an'ın dosu mehsus okuyacağım. Bitiristirem seninle yabat ve de zehra. Ben suçunda ağlayanları çok yordum. Onlar ki evlat arzusundadılar. Onlar şimdi temüddetli gözler kalıp Allah bana bir bala versin. Onlar ne versinler ben bunu yok inan. Hanım Rubab, hanım Rubab, hanım Rubab, Hazreti Zehra balasına lay lay diyen de bile lay lay diyen Fatıma ile geldim öfsüne lay lay diyen. Akı görmedi balası. Eyleşerdi balasına lay lay diyerdi. Bilsen ne diyerdi? Diyerdi kız adır bilmeyen. Balam lay lay, balam lay lay, balam lay lay. Ne güzel değil mi? Öz adır bilmeyen. Balam lay lay. Süt tadım bilmeyen. Balam lay lay, balam lay lay, balam lay lay. İndisə səni nalə səsim ağlamaram gəl. Mən bilmirəm ki oxuyuram asandı mən oxumaq. Bu mən bəran dostu asandı oxumaq. Əzbərləmişəm oxuyuram. Sənə də asan edəmək. Sətin bilirsən ki məldi. Bir ananın cavan balası yəlindən gedə, sütəmər balası yəlindən gedə. Hər gün hər bəliyib açdığı balanı, hər gecə qucağında yatızdırdığı balanı. Bir də görə yoxdur bala. Neyniyə? Mən görmüşəm, ha belə bir hanımı görmüşəm. Gedər balasının paltarlarını basar ürəyinin başına, iyiliyər ya. Xanım Rubabla deyiliyərdi. Hanım Rubab gələrdi, Əliyəs qəlin döşlüyün alar ürəyinin başına. O qədri ağladı, ağladı. Bu ne deyim inşallah dua verəcəm, ama bak. Üzüm tutardı Kərbəla səmtinə, deyərdi. İncitsə səni, nalə səni. Ağlamaram gel. Ana dede çileyli gelin. Deneyelim olmaya benden küsüm sen ay bana. Olmaya ağlamağımla seni de indirdim bana. Ama sana söz
söz verirəm ağlar ne zaman bacar. İntirsəm sənin nalə səsi ağlamaram gəl. Dırnaqladığın sinəm ağır dağlamaram gəl. Əsgər canı dayəllərimi bağlamaram gəl ay bala, gəl ay bala, gəl ay bala. Uzadın el Hüseyin. Bir dənə də rəhmətli Azəmərdən oxuyayım inşallah eləşim yerə. Dedi bana 6 aydı məni raqib eləmişdir özümə. Hacı Ənvər yazıb bunu. Hacı Ənvər yazıb bunu. Deyirlər Hacı Ənvər özü sonsuz olur. Avşamı olmayıb. Tamam imdallahlar təəccüb edirlər. Deyirlər bu nəfər şahdan nələr yaza bilər. Axı o adam yaza bilər ki, gündə onun qulağına şahın ağlamağı gələ. Uşağı görə. Bu belə var, beni şahı gözməyib. Uşaq üstünə şəhsət olub. Amma deyirlər Əli Əsgərdən yazdıqlara hamısı başı idi. Gör, gör, yazıb buna bax. Rubabın dilindən yazıb bax. Deyərdi bala, 6 ay məni raqib eləmişdin özümə. Balam canı belə öyrəşmişdim sənə. 6 ay məni raqib eləmişdin özümə. Qüssədə qəlbi, qəlbidə qüssəm olan vəxtdə baxardım üzümə. Qobid oxuyayım. 6 ay idi məni raqib eləmişdin özümə. Qəlbidə qüssəm olan vəxtdə baxardım üzümə. Bu gecə harda qalıbsan nənə qurban gözümə. Nənə qurban gözümə. Uzadın el Hüseyin. Ayım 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 ayım. Kudaya Kudaya Kudaya. Sana sana mənumdir. Sən alimsən. İki dənə beyti maxsus oxudum o. O qardaşlar ki övlad əsrətindədirlər. Onların tərəfindən oxudum. Təbəssül elədim Əli Əsgər oxuyan. O dil açmayan balıyım. O adım bilmeyen balıyım. Perverdikara ağladık. Özümüzü ağlattık. Birehlerimiz kemgin oldu. Perverdikara hanım zeraya tökülen göz yaşlarımızı. Kabrine belgeceğiz bizlere zahire kararız. Kudaya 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 bağışlamamış kabre beni aparma. Bu meclisin fiyuzatından ölen düşençlerimizin ölen bağlı denlerimizin ruhine aid ele. Perverdi gara Eymi etharın ziyaretinden dünyadan şifaetinden ifadan hiçbirimiz bir nasip o bir behre eleme. Allah müsəlmanlara, müminlere kömək ol. Bu aqsaqqalları, bu cavanları, xanımları, ağaları, uşaqları yerin göyün belasından hifz elə. Ey qəddar əzlumum vəl-fatihəm əs-sələvəm.